Vaksinasiya heç də bütün ölkələrdə başlamayıb. Yalnız qabaqcıl ölkələr bu prosesə start verib və Azərbaycan da bu siyahıdadır. Vaksinlər şirkətlərin hazırladığı formalara və effektivlik göstəricisinə, təsir gücünə, qiymətinə görə dəyişir. Amma dəyişməyən bir reallıq var. Peyvəndlər hər il milyonlarla insanın həyatını xilas edir. Hər vaxtınız xeyir olsun. Qonaqlarımızla birlikdə ölkəmizdə həyata keçirilən peyvəndləmə prosesindən danışacağıq. Bununla bağlı xüsusən vətəndaşlarımızı maraqlandıran suallara aydınlıq gətirməyə çalışacağıq. Müzakirələrimizdə iştirak etmək üçün studiyamıza dəvət edədiyimiz qonaqlar Qurbanxan Müslümov, tibb elmləri doktoru, professor. Xoş gəlmisiniz. Əvvəlcədən sizə dərin təşəkkürümü bildirirəm ki, vaxt ayırıb studiyamızın qonağı olmuşsunuz. Ümumi bir giriş xahiş edəcəm sizdən ki, bilirik ki, virusla mübarizədə bir neçə vaksin artıq effektivdir və Ümumdünya Səhiyyə Təşkilatı da bu vaksinlərin effektivliyini və təsdiqləyibdir. Bu da praktikada da sübuta yetirilibdir. Bəs niyə Sinovac şirkətinin istehsalı olan CoronaVac vaksini sualı. Kəskin xəstəliklərlə bağlı, yəni bu da insanları bir qorxutmamalıdır düşünürəm. Təbii ki, bir insan vaksin vurdurmağa gələrkən insandan soruşur, özünüzü necə hiss edirsiniz? Ola bilir, insanın temperaturu var. Bir insanın temperaturu varsa bu qrip keçirə bilər, malariya ola bilər, yüzlərlə xəstəliyin daşı tutulmuş ola bilər. Kəskin appendiciti ola bilər. Konkret bir sualım. Talasemiya daşıyıcısı vurdura bilər yoxsa necə? Daşıyıcısı, xəstəsi yox. Məncə o bir əks göstəriş deyil. Bunun əks göstərişi var. Vurdura bilər. Söhbət kəskin xəstəlikdir. O daşıyıcıdan söhbət. İnsan kəskin appendiciti var. İnsanın yenicə infarkt keçirib. İnsanın stenokardi elə bir xəstəliyi var ki, o kəskin digər xəstəliyinə görə müalicəyə ehtiyacı var. Son vaxtlar amma bu vaksinlə bağlı doktor bir məsələ meydana çıxıbdır və İnsanlarda bir vurdurmamaq üçün, bir qorxu deyək və hətta mən bir termin eşitdim bu son günlərdə gündəmdədir, vaksinofobiya adlanır. Bilirik ki, fobiyaların əksəriyyəti əsassız olur. Yəni, insan 2 metrə çıxır, deyir, mənim hündürlük qorxum var, halbuki oradan yıxılsa ona heç nə olmayacaq. Və yaxud da ki, digər işıqdan qorxma, səsdən qorxma kimi digər belə əsassız fobiyalar var. Vaksinofobiya da onlardan biridir, amma biz bilirik ki, vaksinofobiya olmaz. Çünki rasional düşünəndə bunu vurdurmaq lazımdır. Bax, bu qorxunu vətəndaşlar öz üzərindən atması üçün nə etməlidir? Buyurun Zəhmət, amma siz buyurun. Təbii, çox gözəl analogiya apardınız. Amma fobiyalar bizim ixtisas sahəmiz olmasa da, fobiyaları heç vaxt məcbur etməklə müalicə etmək olmur. Yəni, bir insanın hündürlük qorxusu varsa, bir insanın qaranlıq qorxusu varsa, ona deməklə ki, yox, sən qaranlıqdan qorxma, o yoldan müalicə edilmir. Ona mütləq inandırmaq lazımdır ki, həqiqətən hündürlükdə bir şey yoxdur. Vaksinofobiya tam anlaşılan bir şeydir. İnanın ki, məsələn, mən özüm cərraham, bir insan cərrahi əməliyyat üçün gələndə ona sən nə qədər başa salırsan ki, bu adi şeydir, sənə narkoz altında olunacaq, heç bir ağrı hiss etməyəcəksiniz. Siz bunu sizi sağaltmaq üçün edirik, bunun yolu nə qədər də ona yaxşı tərəflərin saysan, bu onun orqanizminə, onun həyatına bir müdaxilədir. Ona görə onda olan o qorxunu, onda olan o narahatlığı təbii ki, anlamaq lazımdır. Ona görə əhalidə olan o təkcə Azərbaycanda deyil. Mən sizi inandırım ki, bizim Avropa ölkələri ilə dünyanın digər yerlərində çalışan həkim kolleqalarımızla, dostlarımızla əlaqələr var. Həmin düşüncələr başqa cəmiyyətlərdə də var. Almaniyada da var, Amerikada da var, Türkiyədə də var, Azərbaycanda da var. Ola bilsin, bir yerdə daha çoxdur, bir yerdə daha azdır. Ona görə ona ilk növbədə anlaşıqlı yanaşmaq lazımdır. Əgər o düşünülmüş şəkildə bir sabotaj xarakteri daşımırsa, digərlərinə də təsir etmək xarakteri daşımırsa, təbii ki, biz, mən sizə bir yaxın zamanımızın bir nümunəsini gətirim, korona, COVID infeksiyası, pandemiyanın yeni yarandığı dövrdə insanları xəstəxanaya qoymaq mümkün deyildi. Yəqin xatırlayırsınız. Deyirdilər ki, bu düşünülmüş bir şeydir. Xəstəxanaya gedən insanlar ölür, orada belədir. Evdə müalicə olur. Gizlədənlər olurdu xəstəliklər. Amma zaman gəldi, həyatın gedişi, pandemiyanın gedişi o həddə çatdırıldı ki, insanlar öz doğmalarını, özlərini xəstəxanada müalicə olunması üçün nə qədər cəhdlər etdilər, hətta ona ehtiyac olmayacağı halda bütün vasitələrdən istifadə edirdilər ki, biz mütləq xəstəxanaya yerləşdirilək. Eləcə də bugün mən əminəm ki, zaman gələcək ki,
İnsanlar hətta pullu olsa belə harda desəz mən onu gedib elətdirməyə hazıram zamanı gələcək. Və o çox yaxın zamanlarda gələcək. Ona görə bu bir ötəri bir dövrdür. Bugün onsuz da vaksini elətdirəcək. O qədər onun nə olduğunu anlayıb. Sanki bilirsiniz bir şeylə müqayisə edək, bir sel gəlir, bir fəlakət var. O fəlakətdən qurtarmaq üçün, məsələn, bir okeanın ortasındasan, günlərdir, aylardır gözləyirsən ki, açan bir qayıq gələcək və sizi xilas edəcək. İndi qayıq gəlib, yetişib, insanlar deyir ki, bu birdən sahilə çıxanda bu aşa bilər. Amma bu xilas yolu odur. Biz... Məşhur, üzr istəyirəm, dahi mütəfəkkirlərdən də birinci söz var, deyir, bütün şübhələrə qapını bağlasan, həqiqət də çöldə qalır. Tamamilə doğru. Ona görə biz aylardır, artıq bir ilə yaxındır ki, bütün kuluarlarda, bütün tribunalarda, danışılanda, soruşulanda ki, bu pandemiya nə zaman yox olacaq, cavabı bir mənalı idi. Vaksin tapılanda və bugün nə gözəl ki, o gün gəlib. Biz hər birimiz onun şahidiyik və biz hər kəs fəaliyyətimizi dayandırmışdıq. Bugün sevinirik ki, haçan biz ikinci dozu vurub rahatlıqla xəstələrimizlə, öz peşə fəaliyyətimizlə məşğul ola biləcəyik və bu yaranan, o qədər də böyük bir kütləvi xarakter daşımayan, mən hesab edirəm ki, ciddi bir əsası olmayan bu fobiyalar, bu qorxular da çox yaxın zamanlarda Allah qoysa. Qeyd etdiyimiz kimi çox əsassız fobiyadır. Aydındır. Qurban xanım, doktor, buyurun. Əlavənizə eləyin, sonra bir sualım olacaq. Mən ən çox biraz öncə bizimlə canlı bağlantıda olan doktorun müsahibəsinə bağlı iki məqama toxunum. Birincisi, xanım dedi, əsas qorunmanın əsas yollarından biri vaksinasiyadır. İstənilən virus mənşəli pandemiyadan yeganə tibb vasitəsi vaksinasiyadır. Digər qeyri-tibbi qorunma yolları var, məsafə saxlamaq var, qapanmalara getmək var. Onlar hamısı ki, yeganə tibbi yol vaksinasiyadır. Yəni, bu bizim dediyimiz həqiqət deyil, bu tarixlərin əsrlərdən bəri olan və bu günlə digərləri fərdi qorunma vasitələridir. İkinci bir məqam, çox üzr istəyirəm, bu cəmaat arasında da bizə də o sualları verirlər. Xanım da söylədi, sual verdi, pasportların verilməsi. Elə mən də o məsələ ilə bağlı sual verməsi. Bu bir qədər əhalidə də belə qəribə bir pafos yaradır, nəsə pasport verəcəklər içərisində, nəsə çip qoyacaqlar, bizi haradasa yoxlayacaqlar. Bu İstənilən tibbi prosedura, onun icra olunması barədə bir arayış verilir. Bir xəstə gəlir, biz ona bir appendiktomi eləyirik, ona bir epikriz veririk ki, bu xəstə həqiqətən filan tarixdə kəskin appendiciti vardı, gəldi, biz onu əməliyyat etdik, altından da imza qoyuruq. Bir antibiotik vururuq, yazırıq ki, filan vaxtı biz ona, bu da insana vurulan vaksini təsdiq edən bir arayışdır. O, arayış halında da verilə bilər, kitaba da əvvəlki o sovet dövründə kimi o papqanın içərisində də qoyula bilər, ona bir pasport de, ona epikriz de, ona arayış de. Yəni, onu da biraz çox hallandırıb cəmaat arasında o da qəribə bir xof yaradır, amma əslində heç bir xofa ehtiyacı. Bu, sadəcə vaksinin olunması haqqında bir arayışdır. Doktor, mövzunu biraz genişləndirsə, üzr istəyirəm, qaydacaq sizə. Vaxtı ilə digər yayılan o epidemiyalara, kəskin viruslara qarşı, məsələn, ebolanı götürür, vaksinasiya olunurdu və onunla bağlı da sənədlər verilirdi, o Afrikada yayılan virusla bağlı. Hazırda yayılan, daha çox bizdə peyvənd olunan o koronavak, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən də təsdiqlənibdir. Vətəndaşlar arasında belə bir anlaşılmazlıq da, qarşılıq, çaşqınlıq da var ki, biz həmin o arayışla ki, artıq bizdən tələb olunacaq, xarici ölkələrə səfər edərkən, Avropaya səfər edərkən ki, göstərin koronavirusa qarşı vurdurduğunuz vaksinin sənədini və yaxud da ki, elə vətəndaşın özü dilində desə, pasportunuzu göstərin. O pasportlar keçərlidirmi Avropa ölkələri üçün? Siz bilirik ki, siz Avropada da çalışırsınız, orada da xidmətləriniz var, ona görə soruşuram. Mən tam ona bilirsiniz, bəli, mən Almaniyada çalışmışam, indi də Almaniya ilə sıx əlaqələrim var, regulyar səfərlərimiz var. Ona görə mən bizdə vurulan vaksinlə bağlı, təbii ki, buna dövlət tərəfindən Türkiyə kimi dünyanın böyük bir dövlətlərindən birində əgər təsdiq olunub, istifadə olunursa, təbii ki, ona ilk növbədə inanırıq. Amma mən şəxsən Almaniyanın rəsmi strukturlarından öyrəndiyim ki, gələcəkdə biz bu peyvənd, yəni ora gedib gəlmək mənim üçün o qədər maraqlı deyil, orada çalışmaq üçün, orada tibbi fəaliyyət göstərmək üçün yəqin ki, nə vaxtsa vaksinasiyanın olunub-olunmaması bir tələb kimi qoyula bilər. Bu, həmin istər firma istehsal edən,
Avrupa'da yeterince tanınmış bir firmadı ve onun istihsal ettiği öz reytingine göre hiç de BioNTech'ten, hiç de Pfizer'den, hiç de diğer AstraZeneca'dan geri kalan bir şirket değil. Dünyaca tanınmış, meşhur bir şirketti ve bu bugün bana verilen resmi cevaba göre o peyvendleme Avrupa'da kabul edilecek. Hepatitlere aitti. Evet. Biz cerrahlık bilirsiniz ve tez harici ülkelere, praktikaya talebeler, hekimler gönderirik. Onlar için de vacip koyulan şartlardan biri odur ki, eğer 10 ilde bundan evvel eləydi, 5 ilde bundan evvel eləydi, eğer bir insan gidip orada xəstə ilə birbaşa temasta olacaqsa, mütləq onun qan teması olacaqsa, o hepatit B keçirmədi, hepatit B'ye karşı vaksinasiya olduğunu sübut eden bir arayış olmalıdır. Biz de hemen arayışı tercüme edib insana veririk. Çok ihtimal ki, hele bunun sabah ne olacak, hiç bunu belki tələb etmeyecekler hiç yerden. Sadece bu pandemiye hele bir müddet devam edecek diye, ola bilsin harasa bir yere işlemeye giden, əhaliyle sıx temaslarda regulyar olacak bir işiyle bağlı harici giden adamlardan elə bir şey ola bilsin, tələb olunsun, ona göre onun için de bir arayış verilecek. Sualınızdan önce bayaqdan könüllülüğü, tabii ki bu elə bir prinsipdir ki, müalicə de dünyanın her yerinde, ister korona hastalığının müalicəsi de könüllülüğü prinsipindədir, istənilən əməliyyat da könüllülüğü prinsipiyle aparılır. Eləcə də vaksinasiya könüllülük prinsipi ilə aparılır. Amma insanlar, mən hesab edirəm ki, bundan suyu istifadə etməli deyirlər. Biz, bilirsiniz, biz həkimik, o valideynlər öz uşaqlarından, öz nadincliklərinə görə heç vaxt incimədikləri kimi, həkimlər də heç vaxt öz xəstələrindən heç vaxt incimirlər. Amma onların səhvlərinin altını çəkirlər. Necə ki, valideynlər uşaqlarının nadincliyinin altını çəkir. Ona görə, bax, biz bugün şəhərdə nə ilə şahid oluruq? Bugün yanımıza gələn elə bir xəstə yoxdur ki, maskanı burnu ilə az qala gözün örtəcək qədər burnunu örtməsin. Bugün şəhərdə maska geyinməyən adam görmək praktik olaraq mümkün deyil. Amma o türklər demiş, könül istərdi ki, kaş bunu 5 ay bundan öncə etmiş olaydılar. Ona görə elə olmasın ki, vaksinasiyayla da bağlı biz o təəssüflənməni keçirək. İndi insanlar o əsassız şayiyələrə, əsası olmayan məlumatlara, dezinformasiyaya görə vaksindən yayınsınlar və onu 3 aydan, 5 aydan sonra yalvarıb etdirsinlər, amma o vaxta qədər gec olmuş olsun. Ona görə bunu analiz edib, hansısa bir belli olmayan bir saytlardan, bir kütləvi informasiya vasitələrinin bəzi o formalarından, smartfonlarda yayılan informasiyalar əsas deyil. Əsas olan normal beynəlxalq qurumların içərisində Dünya Səhiyyə Təşkilatı olmaqla belli bir elm əsasında, belli bir tədqiqat mərkəzlərinin apardığı tədqiqatlara əsaslanan informasiyanı özləri üçün analiz etsinlər və özlərini, yaxınlarını, övladlarını, ailələrini risk altına atmasınlar. Aydın, bu tövsiyə xarakterli oldu. Amma mən çox səbirsizliklə gözləyirəm ki, mən hələ başlanılmayıb və əminəm ki, ya sabah ya birisi gün biz dəvət olunur, artıq başladı. Çox səbirsizliklə gözləyirik. Çünki, yenə deyirəm, ilə yaxındır, aylarla gözlədiyimiz övladlarımızı, yaxınlarımızı, biz öz yaşlı valideynlərimizin, anamızın yanına gedə bilmirik qorxudan ki, onları yoluxdura bilərik. Ona görə normal həyatımızı başlamaq üçün təbii ki, aylarda gözlədiyimiz bir imkan ələ düşüb. Və çox sağ olsun dövlətimizin rəhbərliyi, səhiyyə qurumlarının rəhbərləri bunu dünyanın ilk qabaqcıl 10-15 ölkəsi sırasında Azərbaycanda da bizə imkanlar yaradıb. Ondan yararlanmamaq sadəcə olaraq mən onun adını burada tapıb deyə bilmirəm. Biz elə Azərbaycan televiziyası olaraq koronavirusa görə çox təəssüf ki, bir neçə əməkdaşımız itirmişik. Bir neçə əməkdaşımız xidmət apardığı müddətdə vəfat ediblər. Eləcə də digər televiziyalarda və media işçiləri arasında da bu hal baş verdi. Və dəfələrlə də qeyd edilib ki, jurnalistlər də risk qrupundadır. Amma nə üçün jurnalistlər həmin o peyvəndləmədə iştirak eləyir? Təbii, mən jurnalistləri özümə düşmən aldı, əlifəsin düşmən etmək istəmirəm. Qətiyyə. Mən hesab edirəm ki, seçilən risk qrupları dünya təcrübəsindən yararlanaraq çox doğru seçilib. Bayaq da sizə o cavabı verdim, indi canlı efirdə də deyim. Müxbir məsafədən də dayanıb öz məlumatını alıb yaya bilər, amma həkim sağaltmaq üçün mütləq birbaşa təmasda olmalıdır. Polis
mütləq insanla birbaşa təmasda olmalıdır. O, amma müxbir, yəni lap hətta bir qədər də dərinə getsək, bir müddət informasiyanı bir qədər az da yayılsa, o həyat üçün təhlükəli deyil. Amma bir insanı həkim yaxınlaşıb o xəstəyə yardım etməsə, o ölə bilər. Ona görə mən də təbii ki, növbəti mərhələlərdə yəqin jurnalistlər də o qrupa daxil ediləcək. Verdiyiniz üçün bir məsələyə də aydınlıq gətirər elə bu misalla. Qurbanxan doktor, artıq qlobal bəlanı bir dəfəlik şəkildə həyatımızdan məhv etmək astanasındayıq belə deyər. Çünki vaksinasiya prosesi başlayıbdır və bununla paralel artıq yumşaldılmalar da gedir o sərt karantin rejimində. Yəni iki tərəfdə mübarizə gedir. Həm qadağalar var, özümüzü qoruyuruq, digər tərəfdən də vaksinasiya var, özümüzü qoruyuruq və sığorta alırıq başqa bir formada. Bu kifayət edirmi, yoxsa insanlara digər bir tövsiyələriniz olacaqdır bu müddət ərzində? Çünki hələ vaksinasiya tam kütləvi şəkildə hamını əhatə eləmir və qeyd olunan kimi 60% hələ əhatə eləməyib. Hələ başlanğıc mərhələsindədir. İnsanlara hansı tövsiyələriniz olacaq? Yəni çox zamanı almamaq şərti ilə hər kəsi bizi tanıyan, tanımayan, bizim bu işə həqiqətən yəni insanlara yardım, öz xalqımızı sevib, öz ailəmizi, insanlarımıza olan sevgimizdən səsləndiyimiz müraciətlərdir. İki şeylə bağlı insanlara müraciət etmək istərdim. Birincisi, xahiş edirik, yəni vaksinasiya olunmaq lazımdır. Bu qapanmalar, bu ciddi karantin rejimləri bizim həyatımızı nə qədər dəyişdirdi, nə qədər fəlakətə yaxın bir situasiyaya gətirib çıxardı. İstər iqtisadi baxımdan, istər sosial baxımdan, istər psixoloji baxımdan, hər tərəfli. Və bunun bir ilə yaxındır, aylarla gözlədiyimiz, siz demiş, ondan xilas olmağın yolu tapılıb və bugün o yola aid nəsə bir belə dezinformasiyaya aldanıb o yoldan bizi geri çəkmək, insanların özlərini yenidən, ailələrini, eləcə də bizlər də onun içərisində olmaqla cəmiyyətimizi yenidən risk altına atmayaq. Hər kəs, o belə bir lozung var dünyanın hər ölkəsində, vaksinasiya olunmayan qalmasın. İkincisi isə insanlarımızdan xahişimiz odur ki, hələ pandemiya bitməyib, hələ vaksinasiya bir gündür başlayıb. Bunun öz effektini göstərməsi üçün aylar lazımdır, 6 ay mı, bəlkə 1 il zaman lazımdır. Ona görə bizim bugünə qədər olan qorunma yollarımız, o demək deyil, vaksinasiya başladı, məsafə yox, maska yox və s. Ona görə vaksinasiyayla yanaşı həm də bizdə pandemiya hələ də davam edir və biz ciddi qorunma tədbirlərinə İndiyə qədər necə ciddiyyətlə yanaşmışıqsa, o ciddiyyətlə də yanaşaq. Çox təşəkkür edirəm, hörmətli qonaqlar ki, dəyərli vaxtınızı ayırıb studiyamızın qonağı olduz. Artıq bizə ayrılan vaxt da yekunlaşır. Hörmətli tamaşaçılar, bir daha xatırladaq ki, əsas məsələnin bugünkü buraxılışında studiyamızın qonaqları Qurbanxan Müslümov, tibb elmlər doktoru, professor. Çox təşəkkür edirəm ki, bir daha vaxt ayırıb studiyamızın qonağı olduz. Belə hörmətli tamaşaçılar, növbəti buraxılışlarda görüşmək ümidi ilə diqqətinizə görə minnətdarıq. Salamat qalın.